Müstəqillik ilk namım, ilk həsrətim. Müstəqillik xalqın məsləş bayrağıdır. Müstəqillik hər ölkənin, məmləkətin zülm, əsarət orbitindən çıxmaqdır. Tam olmaqdır nüvə kimi, atom kimi, bölünməz bir vahid olan adam kimi. Yatağında rahat axan çay olmaqdır. Səmalardan aydın baxan ay olmaqdır. Ulduz kimi parlamaqdır göylərin bir qübbəsində. Bahar kimi can verməkdir dünyaya öz nəfəsindən. Müstəqillik yarışlarda sınanmaqdır. Öz südündən, çörəyindən, çörəyinlə dolanmaqdır. Pardaqlanıb açılmaqdır tumurcuq tək. Müstəqillik öz odunu yer üzünə yaya bilmək. Müstəqillik bir bədənə ürək olmaq, həm də bütün yer üzünə gərək olmaq, işığını ulduzların işığına qata bilmək, ən qısa bir dalğa kimi ən uzağa çata bilmək. Ən kiçicik ulduzlar var, adı bəlli, nəhəng-nəhəng peşlər vardır, işi qumur, öz işığı, öz atəşi olmayanın nəhəngsə də adı bir gün unudulur.